Salam əziz izləyicilər, hər kəs xoş gördük. 25 avqust 2024-cü il. Maşallah olsun, super, birbaş, ak qulaq, yanı balalı dügə satışa çıxıb. Buyurun, baxın, dəyərli izləyicilər. Masahın dediyinə görə, ikinci qarına bir həftədir doğub, altındakı bala dişi baladır, yəni dişi bala aynandır. Buyurun, baxın, masahib deyir, səhər axşam 2 evniyə təmiz 15 litr süd verir, kim istəsə gəlsin, səhər axşam saxsın, həmin 15 litr südü təhvil verirəm. Gördüyünüz kimi ak qulaqdır, masahib deyir, ikinci qarındır. Gördüyünüz bu dügənin qiyməti 2009 marta sahibi deyir, real alıcı olsa aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsə öncədən təşəkkür.